kesiliyordu. Ukrayna silahlı qüvvələrinin artilleriyaçıları və raket bölmələri Rusiya ordusunun silah, texnika və canlı qüvvəsinin cəmləşdiyi 4 ərazini, o cümlədən logistika mərkəzinə, susat anbarına və artilleriyanın cəmləşdiyi 2 ərazini vurub. Bu barədə Ukrayna silahlı qüvvələri baş qərargahının məlumatında deyilir. Müdafiə qüvvələrinin aviasiyası bir gündə düşmənin şəxsiyyətinin cəmləşdiyi ərazilərə üst zərbə endirib deyə məlumatı qeyd olunub.